Təxminən bir neçə gün bundan qabaq o Azərbaycan Respublikası Baş Prokuroruna dəvət olmuş şahid qismində. Ona sual vermişlər ki, İsmailə nə üçün getmişsən? O da hadisənin bir neçə gün sonra yeni Musala Qəzi müxbirə ora getmiş. Ora gedərkən təxminən orada 15 dəqiqə olmuş. Həmin daxil olarkən artıq orada olan daxili qoşunlar ya polis tərəfindən saxlanılmış. Jurnalist olduğundan sonra 15 dəqiqə sonra azad edilmiş və geri qaytarılmış. Yəni ki, İsmailə şəhərinə deyək belə daxil olub-olmaması məlumdur. Onu da baş prokurora çağırmış. Ora deyirəm ki, İsmailə hadisələrinə baş prokurora siz təşkil edirsiniz. O tamamilə inkar etmiş ki, çünki heç bir əlaqəsi, onun əlaqəsi olmamışdır. Və dünən gecə mənə zəng elədi. Dedi ki, sabah yerindən məni dəvət edirlər. Mən deyirəm ki, dəvət edirlərsə, cinayət prosesinin məcəllələrinin tələbinə əsasən çağırış vərəqəsi göndərməlidir. Tələb et çağırış vərəqəsi göndərsən. O da bildirir ki, gedəcəm nə olsun, dünəm özüm bilərsən. Deyim, hansı qismə deyil, şahid qismində dəvət edir. Və bu şahid qismində dəvət edir. Çox təəssüf olsun, şahid qismində dəvət edir. Artıq onun varəsində yəni təqsirlənən şəxs qismində cəlb etmək qərarı çıxardılmış. Və gətirilmişdir məhkəməyə ki, varəsində həbs qətimkan tədbiri seçilməsi barədə vəsadətlə, təqdimatla Nəsim Rahim məhkəməyə müraciət ediblər. Və yəqin ki, onun həbsi o qədər qanunsuzsa, həbs qətimkan tədbiri seçiləcək. Çünki onun o məsələ aidiyyəti çox absurddur. Siz əvvəl vəkil edirsiniz, indi hal-hazırda vəkilə kimdir? Yox, mən əvvəl vəkil olmamış, şahid qismində olub. Şahid qismində vəkil çox az hallarda Azərbaycanda gedir. Bununla bağlı müqavilə bağlamamışam, maliyyə məsələ və olmamışam. Yəni, sadəcə mən deyim ki, ehtiyac yoxdur. Şahid qismində gedirsiniz, vəkillə getməyə ehtiyac yoxdur. Ona görə. Bu saat düş. Çek. Saksı yalnız verdi. Dur mənim ne diyorsun? Akibə hansı maddələrin ittiham olunur? 233.5.2 Hansı əsas gətirildi həbsi ilə bağlı? İttihamda nələr yazılmışdı? İttihamda yazılır çünki o ictimai qaydanı pozan üçün təbii ixtisasda iştirak edir və hakimə nümayəndəsində zor göstərir. Özünü günahkar bilirmi yoxsa? Bununla bağlı adekvat addımlar nələrdən ibarət olacaq? Hələ heç deyilməsi indi başlandı. Taksi yatırımı sen seçilirsin. Hmm.